Aprelin 21-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Yeniyavaskama verilən məlumata görə, aprelin 21-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub küləyi əsəcək, gündüz arabir güclənən şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 12-14, gündüz 18-23, Bakıda gecə 12-14, gündüz 20-22 dərəcə isti olacaq. Aprelin 21-də Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, yağış yağacağı, dolu düşəcəyi gözlənilir. Səhər bəzi yerlərdə duman olacaq, qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 13-18, gündüz 25-30, dağlarda gecə 10-15, gündüz 17-22 dərəcə isti olacaq. Koronavirus virusu zəminində ölkədəki sanitar-epidemioloji vəziyyət və yoluxma dinamikası mütəmadi təhlil edilərək mövcud vəziyyətə uyğun qaydalar tətbiq olunur. Son günlərdə ölkədə koronavirus infeksiyasına yoluxan insanların sayında artım müşahidə olunur. Bəs yenidən sərt karantin rejimi tətbiq edilə bilərmi? Mövzu ilə əlaqədar tibb elmləri doktoru Professor Adil Qeybulla son xəbər azı açıqlama verib. Karantin qaydalarının sərtləşdirilməsi birbaşa epidemioloji vəziyyətlə bağlıdır. Bilirik ki, xəstəxanalarda artıq yer problemi var. Xəstələnənlərin də sayı xeyli çoxdur. O cümlədən ambulator xəstələrində sayı artıq xeyli çoxdur. Amma hələlik müəyyən qaydalar çərçivəsində tarazlığı saxlamaq olar. Əgər epidemioloji vəziyyət bundan da çox pisləşərsə, sərt karantin tədbirlərinin də tətbiqini düşünmək olar, deyə bildirilib.